Just this week, the OSCE representative on media freedoms Bu həftə ATƏT-in media azadlıqları üzrə nümayəndəsi Azərbaycan rəsmilərini jurnalistlərin azadlıqlarına və təhlükəsizliklərinə ziyanlı ölçülərə son qoymağa səslədi. Bu xüsusda 6 il həbs cəzasına məhkum edilmiş Əziz Orucov və jurnalist Əfqan Muxtarlının məsələsi qeyd olundu. 2017-ci il sona yaxınlaşdıqca sizin Azərbaycanda mətbuat azadlığının vəziyyəti haqda düşüncələriniz nədir? As the year 2017 draws to an end, what are your thoughts about the state of press freedoms in Azerbaijan? I'm very concerned about what's happened. It's been happening, but it seems like the pace of oppression. Mən baş verənlərdən çox narahatam. Belə görünür ki, 2017-ci ildə mediaya baskılar intensivləşib. Söhbət burada təkcə xarici xəbər agentlikləri, yarı müstəqil media, TV təşkilatlarının ölkədəki fəaliyyətinə qoyulan məhdudiyyətlərdən getmir. Biz indi bundan da o tərəfə addımlar müşahidə edirik. Hökumət fərdi sosial media jurnalistlərini təqib edir. O adamları ki, onlar ənənəvi mediada yox, internetdə fəaliyyət göstərirlər. Bu adamlar harada olmalarından asılı olmayaraq baskılarla üzləşir. Bakıdakı rejim təkcə Azərbaycan daxilində baş verənləri söndürməklə kifayətlənmir. Məsələn, Gürcüstanda baş vermiş adam oğurluğu. Azərbaycandan kənarda fəaliyyət göstərən jurnalistlərə hədələr göstərir ki, vəziyyət pisləşir, yaxşılaşmır. Özünü müasirləşdirici kimi, qabaqcıl informasiya texnologiyaların həvəskarı kimi qələmə verməyə çalışan rejim həmin texnologiyalara çıxışları kəsməklə məşğuldur. Bunun Azərbaycanın daxilində və xaricində müstəqil səsləri susturmaqdan başqa bir məqsədə xidmət etdiyini görmək çətindir. What their objective is other than to completely eliminate any independent voices in Azerbaijan or outside. In recent weeks, Mehman Aliyev, the head of the Tehran news agency, visited Washington, D.C. and Voice of America. And this is a man who was released from prison. Ötən günlərdə Turan İnformasiya Agentliyinin rəhbəri Mehman Əliyev Vaşinqtona gəlmişdi. O, sentyabr ayında ABŞ Konqresinin təzyiqləri nəticəsində azad olunmuşdu. Mehman Əliyevin azadlığa çıxması bu həftə Washington Post qəzetində dərc olunan məqalədə Azərbaycan hökumətinə ABŞ təzyiqlərinin effektiv nəticəsi kimi təqdim olunmuşdu. Sizcə, Birləşmiş Ştatlar öz imkanlarından Azərbaycan kimi yerlərdə mətbuat azadlıqlarının, siyasi azadlıqların müdafiəsi üçün nə dərəcədə effektiv istifadə edir? Incidents like this show about the US leverage on the Azeri government, and do you think that US is utilizing its leverage on governments like Azerbaijan effectively to further the goals of freedom of press and other political freedoms? Yeah, this is really an important question to ask right now, because we are now in the first year of the Trump administration, and the national security strategy has just come out in recent days, and so we're beginning to see. Hazırki məqamda bu olduqca mühüm sualdır. Biz Trump administrasiyasının birinci ilini yaşayırıq. Bu günlərdə administrasiya milli təhlükəsizlik strategiyasını açıqladı. Biz təkcə tədricən Trump administrasiyasının fərdi ölkələrlə necə davranacağının formasını yox, həm də media azadlıqları, insan haqları və demokratiya məsələlərinə yanaşmasını görməyə başlayırıq. Onlar fərqli davranacaqlar. Zənnimcə bu administrasiya ABŞ-ın müəyyən məsələlərdə nə deməsinin və nə etməsinin mühümlüyünü dərk edir. Sual budur ki, onlar bunu ictimai şəkildə edəcəklərmi? Konkret bu halda ABŞ Konqresi Mehman Əliyevin azadlığını tələb etdi. Başqa məsələlərə gəldikdə mən cavabı bilmirəm. Azərbaycanda səfir olduğum dönəmdə mən bilirəm ki, ABŞ-ın dedikləri mühümdür. Biz ictimai şəkildə danışanda, narahatlığımızı ifadə edəndə, tələb edəndə dünya bunu görür. Konkret bu halda işlədi. Lakin ortada onlarla başqa belə hallar var. Təkcə ikisini ötən həftə gördük. İctimai bəyanatlar mühümdür. Azərbaycan rəsmiləri anlamalıdırlar ki, Trump administrasiyası ifadə azadlığına diqqət yetirir. Speaking out is important, speaking out publicly is important, and making the authorities in Azerbaijan understand that a new Trump administration also is concerned about this freedom of expression. Let me press you further on that. As you said, President Trump unveiled the national security strategy this week and the priorities of the United States. Prezident Donald Trump bu həftə öz administrasiyasının milli təhlükəsizlik strategiyasını açıqladı. Prioritetlərdəki dəyişikliklər ABŞ-Azərbaycan münasibətlərinə necə təsir göstərə bilər?
qarşıda hansısa dəyişikliklər gözlənilirmi? Both for the US-Azərbaycan relations in the near-term future. Can we expect any significant changes? I'm not sure I can answer that question. I've read the strategy very carefully with Azerbaijan and my Əmin deyiləm ki, bu suala cavablandıra bilərəm. Mən strategiyanı diqqətlə oxudum. Mən Bosniya-Hersegovinada və eləcə də Azərbaycanda işləmişəm. Burada baş verənlər məni maraqlandırır. Bu ölkələrdən heç birinin adı prioritet olaraq sənəddə çəkilməyib. Bakıdakı mühüm adamlar üçün fərdi situasiyalara gəldikdə bu sənəddən hansısa nəticə çıxarmaq təhlükəli olardı. İkincisi, deyə bilərik ki, iki tərəfli münasibətlərə daha çox üstünlük veriləcək. Trump administrasiyası qarşılıqlı, faydalı əlaqələr arayacaq və o, bu beynəlxalq təşkilatlara daha az arxalanacaq. Amerika birinci prinsipinin necə rol oynayacağı da açıq sualdır. Ələlxüsus, enerji dominantlığı məsələsinə gəldikdə, Azərbaycan buna ehtiyatla diqqət yetirməlidir. Keçmişdə ABŞ administrasiyaları Amerikanın enerji müstəqilliyinə, Avropadakı müttəfiqlərimizə dəstəyə böyük əhəmiyyət veriblər ki, onların enerji resurslarına çıxışları olsun. Bu xüsusda Azərbaycana öz resurslarını istismar etməkdə, neft boru kəmərləri inkişaf etdirməkdə kömək edilib. Bu müddət artıq ortada yoxdur. Əgər hədəf enerji dominantlığıdırsa, onda ABŞ öz enerji ehtiyatlarının Avropa bazarındakı payını artırmağa can atacaq və belə olan halda sözün açığı mümkündür ki, biz qaz bazarında Azərbaycanla rəqabətdə olaq, Rusiya ilə rəqabətdə olduğumuz kimi. Diqqətimi cəlb edən əsas məqamlardan biri bu sənəddə ifadə azadlığı, insan haqları kimi dəyərlərin öz əksini dəfələrlə tapması idi. Mən bundan hələ ki baş açmıram. Venezuela kimi ölkələrə gəldikdə biz görmüşük ki, Trump administrasiyası hökumətin müxalifətə və insan haqları müdafiəçilərinə baskılarına qarşı sərt şəkildə mövqeyini ifadə edib. O bunu Azərbaycan və başqa ölkələrdə də edəcəkmi? Hazırda bunu bilmirəm. Amma həmin terminologiyanın sənəddə yer alması göstərir ki, iki tərəfli münasibətlərdə bu özünü necəsə büruzə verəcək. Amma indidən konkret nəsə demək tezdir. Beneficial relationships that some of this will come in to the shaping the future of relations with Azerbaijan. But it's really too soon to say on that score. Recent years have seen a dramatic change in Azerbaijan. Qlobal neft bazarında dəyişiklik Azərbaycanın iqtisadi durumuna təsir göstərib. Ölkənin ümumdaxili məhsulu son 2 ildə xeyli kiçilib. Bu durum ölkənin yaxın dönəmdəki siyasi gələcəyinə necə təsir göstərə bilər? How does this bode for Azerbaijan's near-term political future, this economic decline? Well, I've been very concerned, certainly in the last several years, that despite the rhetoric, and you can find any number of... Öz nitqlərində Prezident İlham Əliyev və başqa yüksək rütbəli rəsmilər iqtisadi diversifikasiyadan, neftdən asılılığa son qoymaqdan, bank böhranından xeyli danışırlar. Amma indiyədək sözdən başqa ortada çox şey yoxdur. Biz neft və qaz ixracından fundamental asılılığa son qoyacaq bir əməl görməmişik. Azərbaycan OPEC-lə anlaşmasında hasilatı azaltmağa, limiti saxlamağa razılıq verib. Bu isə Azərbaycana yaxın dönəmdə əlavə gəlir qazanmağa imkan verməyəcək. Qaza gəldikdə söhbət təkcə ABŞ-ın enerji dominantlığından yox, həm də Rusiyanın Avropanın qaz bazarındakı payını qorumaq amacından gedir. İtaliyada Trans-Adriatik boru kəmərinə qarşı etiraz aksiyaları və bu istiqamətdə üzləşilən çətinliklərin Rusiya tərəfindən həvəsləndirilməsi məni təəccübləndirməzdi. Qısa orta dönəmdə neft qiymətləri qalxıb və qaza tələbat artıb. Azərbaycan öz ümumdaxili məhsulunda artım görməli idi, ancaq bu baş vermir. Mən nikbin deyiləm. Bank böhranı kifayət qədər ciddidir. Söhbət təkcə Azərbaycan Beynəlxalq Bankından yox, bütövlükdə sistemdən gedir. Rəsmilər pambığa investisiya qoymaqdan danışır. Mən Azərbaycan hökumətinin niyə bu istiqamətə can atmasını başa düşə bilmirəm. Ölkədəki korrupsiya özəlləşdirməni əngəlləyir. İqtisadi islahatların qarşısını alır. Mən Azərbaycanın iqtisadiyyatı ilə bağlı bədbinəm.
bunun siyasətə necə təsir göstərəcəyini demək çətindir. Mümkündür ki, daha çox siyasi repressiyalara yol açsın. Yaxud Dağlıq Qarabağdakı münaqişə pisə doğru dəyişə bilər. Bunlar hamısı mümkündür. Amma bunlardan hansının baş verəcəyini demək çətindir. Başqa ölkələrin nümunələri göstərir ki, iqtisadi durum çətinləşdikdə siyasi repressiyalar güclənir. Buna misal olaraq Venezuelanı göstərmək olar. Experience in other countries is that as the economic situation becomes more difficult, the oppression increases rather than decreases. And Venezuela is a good example of that. I was going to ask you about your prognosis for the upcoming year of 2018, but it doesn't appear that you are very particularly optimistic about Azerbaijan. Mən sizdən növbəti il üçün proqnozu soruşmaq istəyirdim, amma belə görünür ki, siz elə də nikbin deyilsiniz. Təsvir etdiyiniz neqativ ssenarinin qarşısını almaq üçün Azərbaycan rəhbərliyinə tövsiyəniz nə olardı? What kind of measures to enact so as to prevent from the negative scenario that outlook that you're describing? Well, one thing I would urge them to do is not to waste money on lobbyists and trying to buy influence either in Europe or the United States. İlk növbədə onlara tövsiyə edərdim ki, lobbiçilər vasitəsilə Avropada və ABŞ-da nüfuz qazanmaq üçün pul xərcləməyə son qoysunlar. Sadəcə jurnalistləri həbs etməmək bəs edər. Müxalifətdə olan insanların ailə üzvlərini təqib etməmək bəs edər. İnsanları məhkəmədə müdafiə edən vəkilləri işdən kənarlaşdırmayın. Ötən illərdə repressiyaların güclənməsinə xidmət edən əməllərə yol verməyin. Bu işlərə son qoyun və öz resurslarından ötən 10 ildə neft və qaz satışlarında daxil olmuş 120 milyard dolları idrakla istifadə edən ölkə imici təqdim etməyə başlayın. Bu vəsaitlərdən istifadə edərək iqtisadiyyatınızı şaxələndirin. İnsanların rifah halını yaxşılaşdırın. Mən ələlxüsus onları iqtisadi sahədə addımlar atmağa çağırardım. Həqiqi islahatlara başlayın, özəlləşdirmə aparın. Korrupsiyanın qarşısını alın. Mən bu elektron kiosklar haqda bilmirəm, ancaq bunlar aşağı səviyyəli ölçülərdir. Yuxarı səviyyədə hazırda gedən məhkəmə işlərindən gördüyümüz kimi korrupsiya davam edir. Söhbət Azərbaycan xalqına getməli olan milyonlardan yox, milyardlarla dollar puldan gedir ki, bunlar hazırda mühakimə edilən rəsmilərin ciblərinə axıb. Ən əsası repressiyalara son qoymaq, ifadə azadlığına imkan vermək və ciddi iqtisadi islahatlara start verməkdir. Çünki neft və qaz daimi deyil. Qlobal neft bazarı sürətlə dəyişir. Elə bir templə dəyişir ki, həmin sərvətlərə bel bağlamaq sağlam deyil. The oil and gas is not going to be there forever. The global energy market is changing at such a rapid pace that to rely on that resource is not healthy.